Bakıda ana və iki övladını qətlə getirməkdə təqsirləndirilən Əhəd Əliyev barəsində həbs qəti imkan tədbirinin seçilməsi ilə bağlı istintaq orqanının təqdimatına baxılıb. Baş prokurorluğun mətbuat xidmətindən bildirilib ki, Nizami rayonu ərazisində Gülnar Qaraxanovanın və iki övladının qəsdən öldürülməsi faktı ilə bağlı zərər çəkmişin qohumu Əhəd Əliyev Cinayət Məcəlləsinin 120.2.4, 120.2.7, 120.2.9, 120.2.11, 181.2.4, 181.2.5, 181.3.3-cü maddələri ilə təqsirləndirilən şəxs qismində istintaqa cəlb olunmaqla barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Qeyd edək ki, 1983-cü il təvəllüdlü Gülnar Qaraxanova və iki övladı fevralın 20-sində Nizami rayonunda yaşadıqları kirayə evdə amansızca qətlə yetiriliblər. Keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində cinayətin zərərçəkmişin qohumu 1981-ci il təvəllüdlü Əhəd Əliyev tərəfindən törədildiyi məlum olub.